Azərbaycan Respublikası vergi məcəlləsinə görə gəlir vergisindən sadəcə diplomatik xidmət fəaliyyəti ilə məşğul olan rəsmi məşğulluğundan əldə edilən gəlirlərdən vergi ödənilir, azaldılar. Bunun xaricində Azərbaycanda gəlir vergisindən müəyyən güzəştlər istifadə etmə hüququ olan şəxslər var. Ümumi olaraq azad olmasa da aylıq gəliri 200 manata qədər olan şəxslər 1992-ci ildən etibarən müəyyən miqdarlarda güzəştlərdən istifadə etmə hüququna sahib idilər. 2013-cü il yanvar ayının 1-dən etibarən aylıq gəliri 200 manata qədər olan şəxslər Respublika üzrə işləyən əhali üzrə orta yaşayış minimumu olan 125 manat bir vergi güzəştinə sahibdirlər. Yəni, aylık maaşı 200 manata qədər olan şəxslərin aylık maaşından Respublika üzrə orta yaşayış minimumu olan 125 manat azaldılıb, daha sonra vergi hesablanır. Bu rəqəmi hər il devlet büdcəsi qəbul edərkən Milli Məclis müəyyənləşdirir. 2013-cü il üçün bu Respublika üzrə 125 manat sayılır.